La ilaha illa Allah, la ilaha illa Allah, la ilaha illa Allah. Hazreti Peygamberimiz var bizim. Heydari yok, Heydarimiz var bizim. Fatime yok, Kovserimiz var bizim. Kişveri dinperverimiz var bizim. Hamine-i rehberimiz var bizim. O ahirin bende ile mene kömekli eylesiz. Dağdan uca hümmetimiz var bizim. Qeyrətimiz, vəhdətimiz var bizim. Rəhbər ilə beyətimiz var bizim. Qaid-i namavərimiz var bizim. Xamineyi rəhbərimiz var bizim. Yox, təkrar eləmiyorum. Mərc bər Amerika, mərc bər Amerika sərəncamidən dığladıb Amerikanı bər camidən. Qan qusacaq, zəhr içəcək camidən. Səngərimiz, ləngərimiz var bizim. Xamineyi, rəhbərimiz var bizim. Cuşişi xun şühəda bizdədi. Hadisəyi Kərbəbələ bizdədi. Qafilə əngay vəfa bizdədi. Uşmağa bağlı pərimiz var bizim. Xamineyi, rəhbərimiz var bizim. Eşki şəhidan bizi dilşad edər, ruhi Xümeyni bizə imdad edər. Mürşidimiz var, bizi ilşad edər, Mir-i Qəzənfərvərimiz var bizim. Xamineyi rəhbərimiz var bizim. Səkkiz ili neynədi Səddam-ı Cic? Dişlədi doğuşan kimi. 8 ili neynədi Səddam-ı Cic? Dişlədi doğuşan kimi şəlqəm həvic. Milləti İran hamı oldu bəsic. Davərimiz, yavərimiz var bizim. Xamineyi rəhbərimiz var bizim. Kimdi Amerika bizə qursun tələ? Bizdə uca səbr, dərin hovsələ. Biz soxarıq dükkəşə üçün hərmələ. Seyyidimiz, sərvərimiz var bizim. Xamineyi, rəhbərimiz var bizim. Həq bərəkət lütf eləyib İrana. Min belə təhrim ilə doymaz cana. Tülkü yazıq neyniyəcək əslana. Min cürüna bir cürümüz var bizim. Xamineyi rəhbərimiz var bizim. Neylədi Reyqan Obama İrana? Dağ kimi İran dayanıb Qurana. Ey bidi Adəm başaya şeytana. Qavəyə ahəngərimiz var bizim. Xamineyi rəhbərimiz var bizim. Bizdə təcəlla edib ecaz-ı eşq. Quş be fərman hamı sərbaz-ı eşq. Var neçə min nabiqə, canbaz-ı eşq. Hamı hümafərlərimiz var bizim. Xamineyi rəhbərimiz var bizim. Mən də kərimi ləqəb İranlıyam. Eşq-i səfa, eşq-i səfa əhliyəm, imanlıyam. Kuh-i səhəndəm, başı tufanlıyam. Şeiridə çox dəftərimiz var bizim. Xamineyi, rəhbərimiz var bizim. Əhsən, əhsən.